Ölkədə kiçik və orta sahibkarlıq səviyyəsində istehlak mallarının istehsalı strateji yol xəritəsində öz əksini tapıb. Belə ki, 9 strateji hədəf və 36 prioritet istiqamət müəyyən edilib ki, bu da kiçik və orta sahibkarlığın güclənməsi, qeyri-neft sektorunun inkişafında böyük önəm daşıyır. Buraya xüsusi sənaye zonalarının təşkili, xarici investisiyaların təşviqi, biznes inkubatorları, start-up layihələrinin inkişaf etdirilməsi kimi işlər də daxildir. İnkubatorların qurulması həm gənclərin bu sahəyə cəlb edilməsini təmin edir, həm də yenilikçi təsərrüfat subyektlərinin meydana gəlməsinə şərait yaradır. Bu da o deməkdir ki, sahibkarlıq subyekti ilə məşğul olan sahibkar məhsulu bazara artıq yetkin halda çıxarır. Bununla yanaşı sahibkar həm torpaqla, həm də müxtəlif heyvanlar və bitki toxumları ilə də təmin edilə bilir. Bir sözlə, dövlət kiçik və orta sahibkarlıq subyektləri ilə məşğul olan fermerlərə istənilən sahədə dəstək verir. 5-10 ildir torpaq işi ilə məşğulam. Bizə elə bir ki, icarəyə Hacıqabır rayon ərazisində icarəyə torpaq götürmüşəm. Orada 5-6 hektar taxıl sahəsi əkirəm. Yəni bizim çatanı da 3-4 hektar pambıq sahəsi əkirəm. Məhsulların qablaşdırılması və logistika sahəsində də fermerlərə köməklik göstərilir. Məsələnin maliyyə tərəfinə gəlincə, bunu Aqrar Dövlət Kredit Agentliyi həm güzəştli kreditlər vasitəsilə, həm də Dünya Bankı və digər beynəlxalq təşkilatların maliyyələşdirdiyi layihələr vasitəsilə reallaşdırır. Bundan başqa kənd təsərrüfatı istehsalçılarına hər il subsidiyalar verilir. Pambıq istehsalçılarına 20,72 milyon, şəkər çuğunduru istehsalçılarına 1,58 milyon, təkrar istehsala görə 1,4 milyon, Dütün istehsalçılarına görə isə 201 min manat ödənilib. Ucqar kəndlərin bu fəaliyyətə cəlb olunması, qadın fermerlərin cəlb edilməsi məsələsi bu layihələrdə həyata keçiriləcək və növbəti ildə də belə deyək, 10 milyon manat həcmində güzəştli kreditin verilməsi nəzərdə tutulur. Həmin onların məhsulların bazara çıxarılması ilə bağlı artıq kənddən şəhərə brend yaradılıb və mağaza fəaliyyət göstərir. Orada heç bir xidmət haqqı alınmadan istehsalçı öz stendini qura bilir, məhsulunu sata bilir. Bu şəkildə dəstəklər var. Növbəti illərdə 7 minə yaxın ailə təsərrüfatlarına müəyyən dəstəklər olunacaq. Strateji yol xəritəsinin əsas məqsədlərindən biri də dünya ərzaq və kənd təsərrüfatı bazarına ekoloji cəhətdən təmiz məhsul ixracının maksimum artırmaqdır. Burada əsasən ərzaq məhsullarının dərin emal prosesində robotlaşdırma texnologiyalarının tətbiqi, yüksək məhsuldar cins heyvanların, bitki sortlarının və biotexnologiyaların istifadəsi nəzərdə tutulur. Artıq o, belə deyək, əvvəl kimi o icarə götürür və yaxud da məsələn ona verir, yəni ki, əvvəlsiz və dəstəklərdən istifadə eləmir. Yəni bu inqubator mahiyyəti, o aqrobiznes sahəsində deyilərdə, inqubator mahiyyəti onların təsərrüfat subyektlərinin belə uyğunlaşdırılmasıdır. Yəni o aqrobiznes inqubatorları da məhz o təsərrüfat subyektlərinin bir laborator şəraitində, bir dəstək çərçivəsində bir il, iki il inkişaf etdikdən sonra sərbəst şəkildə bazarda özünü müstəqil hərəkət etməsinə bir dəstəkdir. Mütəxəssislər deyir ki, burada aqrobiznes məsləhət xidmətlərinin institusional cəhətdən gücləndirilməsi də əsas şərtdir. Belə ki, ilk növbədə aqrar sahədə biznes mühitinin ümumi təhlili aparılır. Strateji yol xəritəsinə əsasən ölkənin hər bir iqtisadi rayonu üzrə bir biznes inkubatoru olmaqla 10 biznes inkubatorunun yaradılması planlaşdırılır. Biznes inkubatorlarının yaradılması ilkin olaraq aqroparkların yaradılacağı zonalar üzrə Abşeron, Lənkəran, Quba, Xaçmaz və Gəncə-Qazax iqtisadi rayonlarından başlanacaq. Startapların kiçik və orta sahibkarların biznes bacarıqlarının artırılması üçün mühüm addımlar atılır. Yol xəritəsinə görə aqrobiznes inkubatorları tam hazır vəziyyətə gətiriləndən sonra region üzrə elan veriləcək və regionun xüsusiyyətlərinə uyğun dəyər zəncirindən asılı olaraq 50 rezident seçiləcək. Biznes inkubatorunun dəstəyi ilə biznesə başlayan və uğurla davam etdirən şəxslərə sonradan biznesin genişləndirilməsi məqsədi ilə maliyyə vasitələrinə çıxışın təmin edilməsi üçün dəstəyin davam etdirilməsi planlaşdırılır. Son 3 ildə, hətta mən deyərdim ki, inqilabi proseslər gedir. Yəni, dövlət, hökumət öz tərəfindən, əlindən gələn eləyir ki, deməli, kiçik və orta sahibkarlıq sürətlə artsın. Azərbaycanın belə deyək, iqtisadiyyatında ən azı kiçik və orta sahibkarlıq fəaliyyətinin nəticəsini 50-55%-dən yuxarı görmək, yəni bu bizim üçün
daha önəmlidir bu günləri. Dövlətin agrobiznes inkubatorluğuna ayırdığı dəstək biznes inkubatorlarının fəaliyyətinin davamlılığını təmin edəcək. 2020-ci ilə kimi hər region üzrə uyğun məhsulların dəyər zənciri üzrə ümumilikdə 25 kiçik və orta sahibkarlıq subyektinin yaradılması nəzərdə tutulur. Hökumət bu müddətə qədər ölkədə azı 5 biznes inkubatorunun yaranmasını da planlaşdırır. Qarşıdakı 3-4 il ərzində cəmi 2-3 biznes inkubatorunun təşəkkül tapması yolu ilə kiçik və orta sahibkarlığın inkişafına həqiqi mənada dəstək göstərmək təşəbbüsünə nail olunacağı proqnozlaşdırılır. Strateji yol xəritəsində müəyyənləşdirilən hədəflər kənd təsərrüfatı məhsullarının istehsalı və emalı sektorunda 2020-ci ildə real ümumi daxili məhsulun birbaşa 575 milyon manat, dolayı şəkildə isə 660 milyon manat olmaqla ümumilikdə 1235 milyon manat artacağı və təxminən 20 min yeni iş yerinin yaradılacağı gözlənilir.